Evdə buraxılan səhvlər və ondan istifadə mövzusunu davam etdirmək istəyirəm. Bugünkü açılışımız yenə də Skandinav müdafiəsi haqqında olacaqdır. E4, D5. E4-də D5 gediş etdiyi zaman artıq Skandinav müdafiəsi yaranır. E vurur D. Burada 2 gediş var. At F6 və yaxud da vəzir D5 gedişi. Vəzir D5, at C3. At C3-ə 2 gediş vardır. Vəzir D8 və yaxud da bugün baxacağımız vəzir A5 gedişi. Vəzir D8 gedişinə bundan əvvəlki videoda geniş izahat vermişdim. Vəzir D8 gedişi deyərdim ki, yaxşı gediş sayılmır. At F3 gəldirik. At F3 gedişinə fil G4 gedişi edilib. Fil G4 gedişi səhv gedişdir. H3. Fil vurur F3. Vəzir vurur F3. Məqsədimiz B7 piyadası udmalıdır. Əgər at C6 gələrsə, biz o zaman fil B5 gedişini edirik. Məqsədimiz fil C6 vurmaqdır. C6-dakı ata hücum edirik. Hal-hazırda fil C6 B vurur C-dən sonra vəzir C6 və piyada itirilir. Və C6-dakı atı qorumağın yolu vəzir B6 gedişidir. Vəzir B6 gedişinə ağlar çox güclü at D5 gedişini edirlər. At D5 gedişində vəzir B5 vurmaq olmur, çünki at C7 gediş var. Hal-hazırda vəzirə hücum olduğundan vəzir qaçmaq məcburiyyətindədir. Vəzir A5. B4. B4 gedişi də çox güclü gedişdir və bəlkə də qələbəyə aparan hal-hazırda yeganə gedişdir. B4 gedişinə hal-hazırda B6 xanasına vəzir gedə bilmir, çünki at B6 vura bilər. Vəzirin başa getməyə yolu yoxdur. Vəzir B5 vurduğu zaman isə at C7, şah D8, at B5 gəlirik və gördüyünüz kimi qaraların vəziri itirilir. Və burada qaralar təslim olur. Bu qədər. İzlədiyinizə görə çox sağ olun.